Azərbaycanın ədliyyə sahəsində islahatlar uğurla davam eləyir. Dünyanın ən qabaqcıl ölkələrinin penitensiar xidmətində olmayan aşkarlıq və şəffaflıq Azərbaycan həbsxanalarında. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Səməzadə Şəmçi Səmədoğlu 1965-ci ildə Ermənistanda Göycə mahalının Basar-Keçər rayonunda anadan olub. Ailəsi 1988-ci ildə məlum hadisələrdən sonra öz doğma ocaqlarından qaçqın düşərək Azərbaycanın Göygöl rayonunda məskunlaşıblar. Şəmçi ali təhsillidir, ailəlidir, 3 oğul, 2 qız atasıdır. 1992-ci ildə elədiyi günaha görə 2000-ci ildə ömürlük həbs cəzasına məhkum edilib. Onunla ilk tanışlığımız hələ bir neçə il əvvəl onun kamera yoldaşı, ömürlük məhkum Hafiz Hacıyevin həbsxana hekayəsini lentə alanda olmuşdu. Hafiz də, Şəmsi də bir kameranın ömürlük sakinləri, ömürlük məhkumlarıdır. Hələ o vaxt Hafizin cəza çəkdiyi kameraya baş çəkəndə Şəmsinin azad həyatdan yadigar qalan foto şəkilləri bizə çox maraqlı gəlmişdi. Bu şəkillərin bir hissəsi 90-cı illərdə Azərbaycanın ən tanınmış iş adamlarından olan Şəmsi Səməzadənin biznes fəaliyyətinin əksi idi. O vaxt rezonans kamerasını onun da taleyinə tuşlamağı planlaşdırmışdı. Nəhayət, həmin vaxt, yəni Şəmsi Səməzadənin rezonansdakı vaxtı gəlib yetişdi. Azərbaycan çapında çox böyük tanınmış bir nəslin nümayəndəsiyəm. Mən Səmən Nalan nəvəsiyəm. 75 yaşında yaşlı anam var, 2 bacım, 2 qardaşım var, həyat yoldaşım tibbi işçidir. Böyük oğlumu mən həbs olunanda, 2000-ci il yanvar ayının 17-sində böyük oğlum 12 yaşındaydı, özüm 34 yaşın içindəydim, kızım 7 yaşındaydı. Atamın adını və babamızın soyadımızın adını qoyduğum oğlum da Səməd, o zaman 4 yaşındaydı. Şəmsi 17 ildə həbsdədir. Nəyə görə tutulduğunu özü danışsa yaxşıdır. Çox təəssüflər olsun ki, lazım olmayan zaman, lazım olmayan yerdə olduğum üçün buradayım. Sadəcə olaraq, mən orada olduğum üçün, bugünkü gündə buradayım. O vaxtı anası Şəmsiyə həmin məclisə getməməyi məsləhət görmüşdü. Ömründə cəmi bir dəfə anasının sözünə baxmayan bu ömürlük məhkum, indi o hadisəni daima yada salıb, mənəvi sarsıntı keçirir. Bilirsiniz, mənim burada olmağımın ən böyük peşmançılığı odur ki, həmən o məclisə getməməyi məndən anam israrla tələb elədi ki, o, mən özür istəyirəm, həyatda hər kəs, mənim ailəm də, hamı bilir ki, mən həyatda düzdür, şərab zavoduna rəhbəri yetişsəm də, mən həyatım boyuna içişmişəm, nə siqeri çəkmişəm. Yəni, nə başqa pis, o, yəni sayılan əməllərdən hər zaman uzaq olmuşam, elə tərbiyə olmuşam. Hər zaman da özümüzdən bir yaş belə böyük olsa belə, bizə belə tərbiyə verilib ki, onlara biz eşitmək bizim borcumuzdur. Ona görə də o mənim o məclisdə iştirak edən insanlar hamısı içki ilə, filanla bağlı olduğu üçün anam mənə hər zaman tövsiyə edib, adamdan sonra orada olmamalıydım. Mən də o məclisdə olmuşam və orada bir hadisə baş verib 92-ci ildə və 2000-ci ilə qədər orada baş verən adamlar da vaxtında cəzasını çəkiblər, orada cəzalarını alıblar.
O yaratdığı və rəhbəri olduğu şirkətləri aparıcı və nümunəvi biznes qurumlarına çevirməyə çalışırdı və buna az çox nail də olmuşdu. Həyatının hər anını qrup yaratmağa həsr eləyən Şəmsi Səmədzadə bir səhifin ucbatından ömürlük məhkum olacağını bəlkə də heç vaxt ağlına da gətirmirdi. 2070 nəfərə yaxın işçim olub. Çox böyük çapda planlarımız var idi iş adamlarıyla əlaqədar. Bizim dəfələrlə Londonda kral sərgisində iştirak edib Azərbaycan Respublikasını təmsil etmişəm. Azərbaycan Respublikasına səfərə gələn İran Kənd Təsərrüfat Naziri İsa Kələntərli bizim şirkətdə səfərdə olubdu. Şəmsi Səməzadə cavan yaşında atasız qalsa da uğurlu karyera qura bilmişdi. Həyatda demək olar ki, arzuladığı hər şeyi əldə etməsi onda müəyyən arxançılıq yaratmışdı. Hər şeyin elə belə rahat davam edəcəyini cuman eləyən Şəmsi sonda özünü qoruya bilmədi. Bəlkə də mənim burada olmağımın ən böyük səbəbi atasız, vaxtından əvvəl atasız qalmağım olub. 23 yaşında atamı itirdim və çox tez də istədiyim hansısa bir sahələrə sahib çıxdım. Ancaq özümü orada özüm qoruya bilmədim. Yəni özümü orada qoruya bilmədiyim üçün və bu gün gəldim, mən bura çıxdım. O uzun illər ailəsinin bura, onun yanına gəlib getməsini istəmədi. Onların burada görünməsini, onlara da, özünə də rəva bilmədi. Çünki o özünü də həbsxana həyatına layiq bilmir. 10-12 il mən ümumiyyətlə nə anam, nə bacım, nə digərlər bu həbsxanaya mən icazə vermədim gəlsinlər. Ancaq son zamanlar anamın yaşlı olmasına qədər bir neçə dəfə sağ olsun mən buradan rəhbərliyə də çox böyük minnətdarlığımı bildirirəm. Burada düzgün yolda olan, günahlarını haradasa bilirsiniz, ehtiraf edən, qəbul edən insanlar var. Burada elə insanlar var ki, doğrudan da mən onları burada görmürəm. Yəni, burada olmasını istəmirəm. O elə insanlar var. Elə insanlara da burada rəhbərlik də çox gözəl münasibət bəsləyir. O rəhbərliyin mənə olan, burada o düzgün yol tutan insanlara göstərdiyi münasibətlə bağlı bir neçə dəfə anam bəli gəlib bura görüşmüşük. Eyni zamanda Azərbaycan uğrunda döyüşlərdə də mənim rəhbərliyim altında döyüşdə şəhid olmuş 20-yə yaxın doğma toqquhumlarım var. Əmim oğlu, xalam oğlu, dayım oğlu, büyüm oğlu və şəhsilərimiz var. Siz təsəvvür edin, ölümündən sonra Azərbaycanın Göygöl şəhərində ilk milli qəhrəmanı və tək milli qəhrəmanı mənim doğma əmim oğludur, Etibar Hacıyev. Ancaq mən keşkə əmim oğlu Etibar kimi, digər əmim oğlu Səbuhi kimi, digər qohumlarım kimi şəhid olaydım. Mən hesab edirəm ki, anam da bundan daha çox qürur duyardı. Nəinki burada olmalıdır. Allahdan yeganə bir arzum odur ki, mən çıxım indən sonra qalan ömrümü dövlətimizə, dövlətçiliyimizə, torpaqlarımızın azad olunmasında digər qohumlarım kimi mən də yaxından iştirak edeyim, devletimizə qulluq edeyim, prezidentimizə qulluq edeyim. Yəni, bilir, mən tanıyanlar bilir ki, mən boğazdan yuxarı danışmıram. Nə də yenə deyirəm, mən bugün də xoşbəxtəm ki, ən azından erməni əsirliyində döyüləm. Çünki mən erməni ilə döyüşmüş bir döyüşçüyəm. Qəhrəmanımız həbsxanada məhkumlara qaynayıb qarışmır. Həbsxanada keçirdiyi istirablar və peşmançılıq bir özünə, bir də Allaha bəllidir. Uzun müddət cəza çəkən digər məhkumlar kimi Şəmsi də öz övladlarının xeyir işlərini, toyunu ona toy tutan həbsxana divarının arxasından izləməli olub. O, oğluna elçiliyi həbsxanadan telefonla elədi. Müraciət elədilər, mən də dedilər filan kəsin qızı tanıyıram, mən də müraciət edəcəm, buradan telefon açdım. Dedim, bəs bu tarif, bəs səndən qohum olmaq istəyirəm. Siz təsəvvür edin, bu gündə bütün məclislərdə də hər zamanda dedim mən qürur duyaram ki sənin kimi insanla dost olaq, qud olaq. Toy məclisini mənim anam, böyük bacım, digər bacım və qardaşlarım çox yüksək səviyyədə,
yüksək səviyyədə keçirdilər. Onlar deməli mənim orada olduğum kimi, yəni toyda mənim ola biləcəyim nə mümkündürsə olundu. Siz təsəvvür edin. Evladın yəni evlad dünyaya gətirsən, böyüdəsən və onun elçiliyini telefonla eləyəsən nə qədər çox ağırdı. Mənim üçün çox çətindir. Həbsdə olduğu müddətdə Şəmsinin dost tanışları azalıb. Qalan sadiq dostlarının içərisində gələcək qudalarından biri də olub. O, gələcək kürəkəni ilə həbsxanada görüşəndən sonra qızı ilə evlənməsinə xeyir dua verib. Gündə evi dolub boşalan adam, ən azından stolunda onlarla 20-20 ən aşağısı adam oturan adamlar büyük gündə çox az bir çevrəmizdə insanlar qalıb. Onlardan da birincisi indiki qızımın ailəsidir, qızımın qaynatası yox deyən bir yerlərdən məni qədər də ona ata deyir, obisinə, yəni qaynanasına ana deyir. Onlar da müraciət etdilər mənə. Amma mən kürəkənimi çağırdım, gəldi görüşə, qızımın elçiliyini kürəkənimlə eləmişəm. Deyir, uman yerdən küsəllər. Şəmsi uzun illər həbsxana həyatı yaşadığından azadlıqda mehriban münasibətdə olduğu insanlardan ötürü çox darıxır. Keçmiş dostları ilə hal-əhval tutub dərdləşmək istəyir. Amma torpağın üzü kimi həbsxananın da üzü soyuqdur. Adamı tez unutdurur. Çox insanlar xəyanət elədi. Çox insanlar mənim burada olmağımdan yararlandı. Və ən çox da məni incidən elə bir insan var ki, elə bir insan var ki, o yəqin ki, məni eşidəcək. Sadəcə olaraq ona bir, yəni bir şey deyə bilərəm. Allah onun günahlarını bağışlasın. Siz təsəvvür edin ki, mənim burada olmamdan mən heç kimdən küskün deyiləm. İnanın, mənim yeganə bir küskünlüyüm var, yeganə bir qırqırınlığım var, yeganə bir incikliyim o da özüməm. İnsan özü-özünə dərs verməyə bacarmırsa, İnsan özünün səhvlərindən nəticə çıxara bilmirsən, Muaz müəllim, onun bəlkə də ölməyə də haqqı yox. Demək, o islah olunmuyor. Ona görə də Allah ilə adamları islah eləsin. Hər şeyin bir səbəbi olduğu kimi, yəqin ki, bu cinayətin də əsaslı səbəbi olub. Şəmsi səbəbləri tam açıqlamasa da, hər şey göz qabağındadır. O etdiyi günaha görə ömürlük həbs cəzasına məhkum olunub. Şəmsi ona ömürlük cəzanın verildiyi anı unuda bilmir. Mənə ömürlük həbs cəzası veriləndə mən inanan, yəni birincisi yəni insan özü özünə nə qədər arxain olmağı, yəni nə qədər cinayətdə əl olub olmadığını bir Allah bilir, bir də insanın özü. Təbii ki, hər şeyi bilən Allahdır. Mən inanan çox 7-8 il müddətində mən yəni bəlkə də hələ də mən bu gündə, yəni 7-8 il ümumiyyətlə mən inana bilmədim ki, doğrudan mı yəni belə bir cəza mənə verilibdir? Qobustan həbsxanasında iki ömürlük məhkumun, Sergey Strilyayevin və Yasin Qasımovun müəllifləri olduqları kitabların təqdimat mərasimi keçiriləndə başqa qonaqlar kimi ömürlük məhkumlar da öz ürək sözlərini söylədilər. Onlardan biri də Şəmsi Səməzadə idi. Həmin tədbir bir daha sübut elədi ki, Qobustanda təkcə cəza günü yox, həm də poeziya günü olur. Bəlkə də cəza çəkənlərin poeziyaya ehtiyacı azadlıqda olanlardan daha çox olurmuş. Ustad dərin, kamal dərin sözlərin, qoydu sinəm üstə eşqin közlərin, qabiliyyətsiz, mərfəsiz qızların yüzü bir dərdində durula bilməz. Dilim qafil olub düşmə həvəsdən, hərzayı sözü ilə incimə dostdan, muşdan pələng olmaz, tülküdən aslan, danalar meydanda kəl ola bilməz. Könül doğru yoldan gəl olma kənar, əyri yolla gedən bir gün utanar. Bu bir muammadır, ariflər qanar, nadanlar bu elimdən hal ola bilməz. Ələsgərəm, cəm elərəm dəftəri. Mərdlərin fəsvidir dilim əzbəri, Naxçıvan bəyləri, Şərur xanları, Saxadə səməndə qoy ola bilməz. Mən Göyçəli Səmən dağlarının nəvəsiyəm. Səməd müəllimin oğluyam. O vaxtı aşıq rəskəri Naxçıvanda çağırırlar. Ağalar bəylər pul verir ki, Səmən dağa yaxşı ağadır, yoxsa biz yaxşı ağayıq. Bu şeir o vaxtı aşıq rəskərin Naxçıvanda deyildiyi şeirdir, oruç müəllim.
deyir, bir şeyi itirməsən, qədrini bilməzsən. Şəmsi 17 il əvvəl azadlığını itirsə də, ümidini itirmədi. Elə ümidini itirmədiyinə görə nə vaxtsa azadlığa qovuşacağına inanır. Azadlıq ömürlük məhkumun arzuladığı ən qiymətli həyat nemətidir. Mən hər zaman uşaq vaxtı Babək Qürrəminin kinosuna baxmış yəqin ki. Mən həmişə ona baxıb fəxr edirdim. 40 il qul kimi yaşamasa 40 gün azadlığa yaşamaya yaxşıdır. Amma mən ona deyərdim ki, o söz rəhbərdir deyərdim ki, 17 il burada yaşamaqdansa da 17 dəqiqə anamın yanında olaydım, başımı onun dizinin üstünə qoyabiliydim. Azadlıq mənim üçün budur. Ana dedim ürəyimə yanar odlar saçıldı. Ana dedim bir ürpəriş hasil oldu canımda. Deyir, dustaqları buraxacaqlar, qoy qəm bozartmasın üzrə anamın. Deyir, qırılacaq zülümün zənciri, bir təhər başını yozun anamın. Zəhər gizlənibmiş aşımın altında, bir dərya varmış qaşımın altında. Yastıq daşa dönür, ay mübariz mənim başımın altında. Burada hardan alım bizim anamın? Öpərəm əllərindən, öpərəm gözlərindən, ayana qurban olam mən sana. Kiri şirkşəs dərdi çağ oldum, gəh əsgər, gəh xəstə, gəh sudaq oldum. Qoymadı quruya gözün anamın, süzayət etdilər talan ömrümü. Kör olsun daşlara çalan ömrümü, talanan talandı. Bundan sonra qalan ömrümü öbür üstə yazdılar. Öpərəm əllərindən, öpərəm gözlərindən, ayana qurban olam mən sana. Ömürlük məhkumun həbsxanada və azadlıqda olanlara ürək sözlərini dinləmək həmişə ağrılı və maraqlı olur. Çünki ömürlük məhkumla həmsöhbət olmağa hər vaxt imkan olmur. Mən ömürlük məhkumlara üzümü tutub burdan bunu deyirəm. Sizin hər birinizi demirəm, buna çağırıram. Bugün bizi buraya dəvətnamə verib gətirməyiblər. Bugün bizi bura xahiş edib çağırmayıblar, mübariz biz bugün buradayıqsa, hansı formadasa, xəta və günahlarımızla biz buradayıq. Biz buradayıqsa, ən azından onlara bu üzümü tutub deyirəm ki, heç olmasa bundan sonra ağıllı olsunlar. Heç olmasa bundan sonra düzgün yol tutsunlar. Mən burdan ilk növbədə sizin bu rezonans vasitəsilə göydə Allahdan sonra ən böyük varlığım olan cicimə, onsuz doğrudan bu dünyada yaşaya bilməyəcəyim böyük bacım anama, şimdi bacıma ikinci ana deyirəm, ikinci anama, yəni qardaşlarıma, oğlum Səmədin anasına, evlatlarıma salam deyirəm. Eyni zamanda mənə burada dostlarımın, bəyək dediyiniz kimi, qohumlarımın içərisində 7 oğlunu mənə qurban verən xalama, qudam, qardaşım, dostum, bir daha doktora və onun ailəsinə salam göndərirəm. Böyüklərin əllərindən, kiçiklərin gözlərindən öpürəm. Onlara sözüm budur. Səbirli olsunlar. Allah böyükdür. İnşallah, Allah qismət eləyərsə,
tezliklə görüşərik. Yeganə istəyim odur ki, kiçiklərdən böyüklərinə qulaq assınlar, diqqətlə qulaq assınlar. Onların sözlərindən çıxmasınlar ki, baxmayaraq, işə sahib ola bilərlər, iş sahib ola bilərlər, pul sahib ola bilərlər, mal dövlət sahib olarlar, ancaq azadlıqlarını bir gün belə itirməyə dəyməz. Bir gün belə dəyməz. Şəmsi cəzasını çəkdiyi bu həbsxananın hər daşını, divarını, tikanlı məftilini yaxşı tanıyır. Zarafat deyil, o ömrünün 17 ilini həbsxanada keçirib, hələ bütün ömrünü də burada yaşamağa məhkumdur. Amma həbsxana özünü Şəmsiyə doğmalaşdıra bilməyib. Azadlıq çox dəyərli bir şeydir. Azadlığın, Müvaz müəllim, heç nə ilə əvəz oluna bilməyəcək bir varlıqdır. Azadlıq, azad yaşamaq. Bəzən, üzr istəyirəm, pəncərədən biz baxırıq çölə, quş azad uçur, insan quş olmaq istəyir. Bəzən yağış yağır, insan yağış olmaq istəyir. Bəzən əsən o külək, insan külək olmaq istəyir. Bəzən o çöldə, yenə deyirəm, bunu adam, yəni insan olaraq şəxsən, mənim ürəyimdən keçən bunlardır. O azadlıq da burada olub, çöldə olan azad olan insanlara da mənim buradan, yəni şəxsən müraciətim, xahişdim ondan ibarət olar ki, onlar özlərini elə aparsınlar ki, buradakı insanların da qapısı açsın. Dəyərini bilsin azadlıq. Bugün gəldiniz. Mən həyatda ilk dəfə olaraq bu günümü həbsxana günü saymayacağım. Çünki mən bugün sizlərlə görüşdüm. Mən bugün sizdə azadlıq qoxusu aldım. Allah mənim bu xəyalımı, bu istəyimi doğrulsun, bizə sizə çöldə müsahibə verək, azadlıqda. Çoxdan da dərdini heç kimlə bölüşməyən, bir ömürlük cəzası olan məhkum Şəmsi Səmədzadə dərdini bizimlə bölüşməyə çalışdı. Günün necə gəlib keçdiyini də bilmədi. Çünki bura dərdin başlandığı, amma bitmədiyi yerdir. Bura həm də ömürlük məhkum üçün cəzanın başlandığı, amma heç vaxt bitmədiyi bir yerdir. Rezonans göstərdi. Allah göstərməsin. Azərbaycanın ədliyyə sahəsində islahatlar uğurla davam eləyir. Dünyanın ən qabaqcıl ölkələrinin penitensiar xidmətində olmayan aşkarlıq və şəffaflıq Azərbaycan həbsxanalarında. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Bariz Əsgərovun teli layihəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri cənab Fikrət Məmmədova və nazir müavini, penitensiar xidmətin rəisi general Ceyhun Həsənova dərin təşəkkür edir.